Almalı Şirketler Qrupunun prezidenti, Azərbaycanlı iş adamı xeyriyyətçi Mübariz Mənsimov, deputat Araz Əlizadənin, görkəmli türk generalı 1918-ci il sentyabrın 15-də Bakını erməni bolşevik işğalının azad etmiş Qafqaz İslam ordusunun komandanı Nuru Paşa haqqında dedikləri məsuliyyətsiz fikirlərə münasibət bildirib. Əslində, bu məsələyə heç münasibət bildirmək istəmirdim. Amma deputat Araz Əlizadənin Nuru Paşanın ordusuna muzlu deməsi və biz Azərbaycanlıyıq, türk deyilik məntiqi məni düşündürdü. Xatirimdədir, Araz və Zərdüşt Əlizadə qardaşları Ali Sovetdə deyirdilər ki, Qarabağı azad etmək üçün ruslara pul verib Azərbaycana gətirmək lazımdır. Şübhəsiz, bu bütövlükdə Azərbaycanın Rusiya tərəfindən yenidən işğal olunması demək idi. Bu, həmin Araz Əlizadədir. Bu, güneydə qardaş bacılarımıza divan tutan Fars rejimini həmişə tərifləyən Araz Əlizadədir. Nuru Paşa şəxsiyyətinə həqarət edən heç vaxt millətimin vəkili ola bilməz. Sinəndə gəzdirdiyin Azərbaycan bayrağının üzərindəki göy rəng soyumu, kimliyimi dünyaya bəyan edir. Bundan xəbərin yoxdursa, sən o bayrağa heç layiq deyilsən. Araz Əlizadə, sən Nuru Paşanı muzlu adlandırırsan, sevdiyin bolşeviklərin, onların himayə etdikləri daşnaqların işğal etdikləri gənc cümhuriyyətin paytaxtı Bakını zir-zibildən təmizləyən Nuru Paşa əlbəttə ki, xalqımızın xilaskarı başımızın tacıdır. Nuru Paşanı yalnız daşnaqlar və bolşeviklər, indi isə siz, Araz Əlizadə, muzlu deyə çağırır. Ucuz şov yaratmaqla gündəmdə qalmaq istəyirsiniz, öz işinizdir. Amma milli dəyərlərimiz sizin üçün oyuncaq deyil. Millət vəkili kimi hələ də məşğul olmağa bir ciddi iş tapmamışsınızsa, gedin siyasi təlxəklik edin. Bu sizdə daha yaxşı alınardı. Nuru Paşa kimi dəyər sizin ağlınızın səviyyəsi deyil və ola bilməz. Bir də ay millətim, özünüzdən niyə dönürsünüz? Keçmişindən bixəbər olanın gələcəyi yalnız məhvdir. Bizim tariximiz və soyumuz o qədər gözəldir ki, başqaları bizə həsəd aparırlar. Türk olmaq şərəfdir, qürurdur. Güneydəki soydaşlarımız biz türkük deyə mücadilə aparırlar. Biz isə türk deyilik deməyə başladıq. Siz rus dilli ola bilərsiniz, amma rusun dediyi kimi düşünməyəcəksiniz. Biz Azərbaycan türküyük. Övladlarımızı da belə tərbiyə etməliyik. Təəssüf ki, sinəsində türkün müqəddəs bayraqlarından olan Azərbaycan bayrağını daşıyan Araz Əlizadə belə sözlər danışıb. Türkün türkdən başqa dostu yoxdur. Türkiyə türklərini bizdən küstürməyin. Kəlmənizə diqqət edin. Axı siz Rusiyanın yox, Azərbaycanın millət vəkilisiniz, deyilmi? Deyə Mübariz Mənsimov bildirib.